Azərbaycan uğurla apardığı hərbi əməliyyatlar nəticəsində torpaqlarını işğaldan azad etdi. Azərbaycan sülh müqaviləsinin bağlanması ilə bağlı təkliflər irəli sürüb və sülh müqaviləsinin bağlanmasında iddialıdır. Bu fikirləri Prezidentə köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsi müdiri Hikmət Hacıyev 8-ci Qlobal Bakı forumunda səsləndirib. Prezidentə köməkçisi xaricdə Azərbaycana qarşı qərəzli mövqe tutan erməni diasporasını da səslənib. Erməni diasporunun liderləri Los-Ancelesdə, Parisdə oturub kofe içəcə Ermənistanı işğala səsləyir. Onlar öz iddialarına son qoymalıdır ki, iki ölkə arasında münasibətlər normallaşsın. 8-ci Qlobal Bakı forumunda Ermənistan-Azərbaycan münasibətlərini gündəmə gətirən Prezidentin köməkçisi Hikmət Hacıyev belə dedi. Qeyd etdi ki, erməni diasporu Azərbaycana qarşı nifrət və qisas siyasəti yürüdür. Ermənistan strategiyasını dəyişməlidir. Azərbaycanın əzəli torpaqlarını azad etməsi Cənubi Qafqazda vəziyyəti dəyişib. İşğal Ermənistanın müstəqilliyinə xələl gətirib. Ölkənin iqtisadi potensialı qonşularından asılıdır. Qonşu ölkələrə qarşı ərazi iddialarına son qoysa, bu Ermənistana fayda verəcək. Prezidentin köməkçisi dedi ki, Qarabağ münaqişəsinin başa çatması ilə regionda yeni mərhələ başlayıb. Zəngəzur dəhlizinin açılması bölgədə nəqliyyat əlaqələrinin bərpasını təmin edəcək. Azərbaycan Ermənistanla sərhədlərin delimitasiya və demarkasiyasına başlanmasını, sülh müqaviləsinin imzalanmasını istəyir. Qarabağın 30 il Ermənistanın işğalı altında olması itirilmiş dövrdür. Gəlin, Qafqaz regionunu tamamilə dəyişdirək. Biz regionun çiçəklənməsinə nail olsaq, bundan hamı faydalana bilər. Azərbaycan Cənubi Qafqazda Gürcüstanla sıx əməkdaşlıq edir. Ermənistan da bu prosesə qoşula və bundan faydalana bilər. Türkiyənin sabiq Xarici İşlər Naziri Hikmət Çətin bildirdi ki, Ermənistanla bağlı qərarları diaspora yox, xalq verməlidir. Biz diplomatik əlaqələrimizi bərpa etmək istəyirik. Bu isə Azərbaycansız mümkün deyil. Əgər Ermənistan buna uyğun cavab versə, Türkiyə-Ermənistan, Azərbaycan-Ermənistan diplomatik münasibətləri qurulacaq. İndi sülh vaxtıdır. Qafqaz çox vacib regiondur. Bizə hər tərəfli sülh lazımdır. Türkiyənin keçmiş başnaziri Binəli Yıldırım humanitar məqsədlə açılmış Laçın dəhlizindən fərqli niyyətlərlə istifadə edildiyini dedi. Binəli Yıldırım Rusiyanı üçtərəfli razılaşmaya uyğun olaraq üzərinə düşən vəzifələri yerinə yetirməyə çağırdı. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı keçmiş səfiri Robert Sekuta isə sülhün bərqərar olmasının vacib olduğunu dedi. Azərbaycanın 44 günlük müharibədəki qələbəsi regionda dinamikanı dəyişdi. Bir növ strateji zəlzələ oldu. Bu dəyişiklik hər şeyə, yəni strateji baxışın yaranmasına gətirib çıxaracaq. 30 ilə yaxın davam edən münaqişə və işğal əhaliyə mənfi təsir göstərib. Ona görə də ölkələr arasında sülhün bərqərar olmasının vaxtı çatıb. Latviyanın sabiq prezidenti Valdis Zatlers Avropa İttifaqının Azərbaycanın azad edilmiş ərazilərinə dəstək göstərməsini təklif etdi. O hesab edir ki, bu addım qurumun imicinə müsbət təsir edəcək. Sabiq prezident qeyd etdi ki, regionda kommunikasiyaların bərpası Cənubi Qafqaz ölkələrinin rifahına xidmət edəcək. Dəmir yolları və avtomobil yolları Cənubi Qafqaz ölkələrini birləşdirəndə, eləcə də Ermənistanın xarici aləmə yolunu açanda vəziyyət çox tez dəyişəcək. İnsanlar əməkdaşlığın, ticarətin faydalarını görəcək. Bu, gəlirlərin və rifahın artmasına gətirib çıxarır və ölkələr arasında münasibətləri dəyişir. Regionun xeyrinə kommunikasiyaların bərpası prosesini sürətləndirmək vacibdir. 8-ci Qlobal Bakı forumunda Avropa İttifaqı ölkələrindəki iqtisadi böhran da gündəmə gətirildi. Qərbi Balkanlarda gedən siyasi proseslər, region ölkələrini gözləyən imkan və təhdidlər müzakirə edildi. Zümrüd İbrahimova, Sənan Kərimli, ATV Xəbər.